Bir şikayət gəlib Xural TV-yə. Əziz tamaşaçılar, mən bu həftə oxumuşdum. Həsənov Rəşad Azərbaycan ordusunun əsgər zabiti. Bir də gəlib. Yəni ordumuzun zabiti təkrar-təkrar <coughs> o, o yaşayış şəraitindən şikayət eləyir ki, ümidim sizdədir. Bəlkə mənim səsim Müdafiə Nazirinin, Müdafiə Nazirliyinin Pələb və Şələburlar generalları dilliyə eşidə. Biz də burdan Səslendirilir ki, keşke zabitimizin problem həll olusun. Salam. Sizə Ağstara şəhərində yerləşən hərbi şəhərcikdə yaşadığım binanın dam örtüyünün küləkdən sonra bərbad vəziyyətə düşməsi barədə yazılışdım. İmkanım çatdığı qədər düzəltməyə çalışsam da xeyri olmadı. Bu gün başlayan yağış birbaşa mənzilimə damır. Amma illərdir məni mənzil hüququmdan məhrum edən Maliyyə və Müdafiə Nazirliklərinin komissiyalarından hələ ki səs çıxmır. Mənim belə bir şəraitdə yaşamama səbəbkar Müdafiə Nazirinin müavini general leytnant Nizam Osmanov, Müdafiə Nazirliyinin mənzil komissiyasının sədri general-major Rəsim Babayev və Maliyyə Nazirliyində komissiyanın məsul şəxsi Etibar Kərimovdur. Azərbaycan ordusunun polkovniki, vətən müharibəsinin iştirakçısı, müharibədə xəsarət alan və ümumilikdə 10 medalla təltif olunmuş zabitin şəraitinə baxır. <coughs> Həsenov Ələşat yazıp bir iki video göndərib. O video evdən yağış yağanda damından evin patoloqundan yağan yağışı göstərir və o da evin içində döşəmələrin müəyyən yerlərində görülənib. E, Nizam Osmanov, generallar, generallar. Eee, general leytnant Nizam Osmanov, general major Rəsim Babayev. Ən məsul şəxs Etibar Kərimov. Azərbaycan ordusunun Polkovnikinin bu vəziyyətdə yaşaması sizi qane edirmi? Mən burdan Müdafiə Nazirinə müraciət edirəm Zakir Həsənov. Və Müdafiə Nazirinin əlaqədar bax burada yazıb həmin Rəşad Həsənov yazır ki, mənim ev almamağımın səbəbləri bu şəraitdə yaşamağımın səbəbçiləri General Leytenant Nizam Osmanov, General Mayor Rəsim Babayev, Maliyyə Nazirliyindəki komissiyasının məsul üzvü, komissiyanın Etibar Kərimovdur. Azərbaycan ordusunun polkovniki, nəyin ki polkovniki, bizim əskərlərimiz o durumda yaşamamalıdır. Buyurun, Müdafiə Nazirliyinin rəhbər şəxsləri bu gün səhər Xankəndə olacaq. Bugünkü səhər Xocalıya gedəcək. Sən polkovnikin başına yağış damcılarını damzdırsan, Müdafiə Nazirliyi hərəkətə keçsin və bizim cənab polkovnikin mənzil şəraitini bir an öncə 私たち。